Hər kəsi salamlayıram. Bugünkü videomda mən müvəffəqiyyətin bütün sahələrdə ancaq və ancaq bizim özümüzə, düşüncə tərzimiz, beynimizə və fikirlərimizə bağlı olduğu haqda danışacağım. Və bununla əlaqədar 3 ana məqamı vurğulamaq istəyirəm. Birincisi odur ki, biz hamımız həyat mübarizədir sözlərini çox səhv anlayırıq. Bəli, həyat mübarizədir. Amma digər insanlarla, rəqiblərimizlə deyil, bizim özümüzlə, daxilimizdə öz istəklərimiz, zəifliklərimiz, qorxularımız və ən əsası bizim nəfsimizlə mübarizədir. İkinci məqam budur ki, bu videoyu izləyən hər bir insanın mən daxil olmaqla bir düşmənimiz var və biz o insanı hər gün görürük, o biz özümüzük. Mən o düşmənə yenildiyim andan etibarən növbəti həyatımın mərhələsində artıq bəhanələr düşünməyə çalışıram. Və üçüncü paylaşmaq istədiyim məqam odur ki, həyatda rəqabət çox vacibdir, amma digər insanlarla deyil, mənim dünənki bir həftə öncəki, bir il öncəki özümlə ki, mən hər keçən gün, hər keçən həftə ərzində mən öncəki özümdən bir addım da olsa irəlidə olum. Biz hər birimiz ancaq özümüz qərar veririk ki, bir gün bir saat ərzində idmanımı zaman ayıraq, yoxsa televizorun önündə boş yerə oturaq. Amma bir il sonra bu qərarı verən öz nəfsi ilə, öz zəifliyi ilə, öz içindəki düşməni ilə mübarizə aparan və bir addım da olsa hər gün irəli gedən insanla bunu etməyən insan arasında bir il sonra qamətində, bədən dilində, duruşunda, öz güvənində yerlə göy qədər fərq olacaq. Biz özümüz, bu videoyu izləyən hər bir insan, mən daxil olmaqla, özümüz qərar veririk ki, hər gün bir saat boş yerə sosial şəbəkələrdə mi oturaq, yoxsa kitab mı oxuyaq və bizim bədənimizin ən əhəmiyyətli əzələlərdən biri olan beynimizi mi gücləndirək? Amma bir il sonra kitab oxuyan və oxumayan insan arasında özgüvən, danışıq tərzi, söz ehtiyatı, düşüncələri sistemli, məntiqli çatdırmaqda yerlə göy qədər fərq olacaq. Mənim təcrübəm insanlarla ünsiyyətdə cəmiyyətimizdə göstərir ki, öz üzərində işləməyən, öz nəfsi və zəifliklərlə mübarizə apara bilməyən, daxilindəki düşməninə yenilən bir insan bir müddət sonra bəhanələr düşünməklə bərabər artıq peşəkar bəhanəçi olur. Amma bəhanələrimiz cəmiyyət üçün nə qədər də olsa da, biz axşam yatağa girəndə, özümüzlə tək qalanda biz hesab veririk. Və mən anlayıram ki, mən özüm idmanla məşğul olmadım, mən özüm ingiliscə öyrənmədim, mən özüm hər gün kitab oxumaq yerinə boş yerə sosial şəbəkələrdə və ya televizorun önündə zaman keçirdim. Amma bir mütləq həqiqət var ki, biz hər birimiz mən daxil olmaqla öz etdiyimiz seçimlər və aldığımız qərarların hesabını bir gün ödəyəcəyik və ya mükafatını alacaq. Hər kəsə uğurlar arzu edirəm. Təşəkkürlər.